İlham Əliyevin imzaladığı sərəncamla İlçin Babayev Bakı Dövlət Universitetinin rektoru təyin edilib. İlçin Babayev fizika, riyaziyyat elmləri üzrə fəlsəfə doktoru dosentidir. O daha əvvəl Azərbaycan Respublikasının prezidenti yanında Elmi İnkişafı Fondunun icrası direktoru, Azərbaycan Milli Elmlər Akademiyasının Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının Elmi İşlər Direktorunun müavini işləyib və Şark Cosmic Plaza və Heliogeofizika Problemlər Şöbəsinin rəhbəri vəzifələrini tutub. Atası isə Səfərli Babayev Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü coğrafiya elmlər doktoru olub və qeyd edək ki, İlçin Babayev 1965-ci ildə Naxçıvan şəhərində anadan olub.